Baş verənlərdən biz sizə xəbər ötürəcəyik. Oğuzda dəhşətli yol qəzası baş verib. Oğuz şəhər sakini Elbrus Həsənov idarə etdiyi Qaz 53 markalı avtomobillə yolu keçən həmyerlisi Quliyeva Nərgiz Hikmət qızını vurub, ağır bədən xəsarətləri alan azyaşlı hadisə yerində vəfat edib. Faktı Oğuz rayon polis şöbəsi araşdırır. Gələrkən xəstə artıq keçinmişdir, yəni ölü vəziyyətdə olmuşdur. Xəstənin xəsarətləri başı və sinəsi küt travma almış, baş əzilmiş. Yəni gələndə həyat əlamətləri yox idi xəstədə. Xoşa gəlməz hadisələr Qax və Zaqatalada da yan keçməyi, belə ki, ötən gecə adı çəkilən rayonlarda bıçaqlanma hadisələri qeydə alınıb. Qaxda dayı, bacısı, oğlunu